Rabbil alemin. Allahümme hillil müminine vel müminat vel muslimine vel muslimat el ehyai minhum vel envat zemî şehitlerimizin ruhuna Fatiha. Allahümme sallallahu aleyhi ve sellem. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyâke nâbudu ve iyâke nesta'in. İhdina sırâtel müstakîm. Sıratellezine nemte aleyhim gayril mevzub aleyhim velezzallin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad, Allahus samed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Allahümme sallala Muhammed ve Ali Muhammed. Allah bütün şehitlerimize rahmet eylesin. Şehit ailelerine sabret eylesin inşallah. Hürmetli Taşkesenliler, aziz bacı ve kardeşlerim, Azerbaycan Respublikası'nın Prezidenti Müzeffer Ali Başkomandan Cenab İlham Əliyev 2 noyabr 2020 tarihli sərəncamın əsasən vətən müharibəsi döyüşlərində qəhrəmancasına vuruşmuş ölkəmizin ərazi bütövlüyü uğrunda bütün şehitlerimizin, əsker ve zabitlerimizin aziz hatırasına sentyabrın 27'si anım günü bugün Azerbaycan'ın bütün arazi bölgelerinde, rayon ve şehirlerinde o cümleden Başkəsən rayonunda bugünkü anım günü deyilir. Anım günündə şəhidlərimizin ruhuna dualar oxunur, onların əziz xatirəsi yad edilir. Cəmi 44 gün davam edən vətən müharibəsində Azərbaycan ordusu işğalçı Ermənistanın 30 il ərzində qurduğu ordunu darmadağın edərək böyük tarixi qələbə nail olur. Artıq Qarabağ Azərbaycan xalqı üçün arzu deyil, reallıqdır. Bu reallığı yaradan ve qələbəmizi təmin edən Prezidentimiz Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevə, fədakar qalib ordumuzun əsgər və zabitlərinə, qazilərinə, bütün şəhidlərimizə, Başkəsənlər adından sonsuz minnətdarlığımızı, ehramımızı bildiririk. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərimizin xatirəsinin adını ucaq tutmak, onların yakınlarına, doğmalarına, aile üzvlerine dikkat ve kaygı göstermek bizim her birimiz vatandaşlık borcumuzdur. Vatan evladları, şehitlerimizin aziz hatırası kalbimize daim yaşayacaktır. Allah bütün şehitlerimizi rahmet eylesin, aziz ruhları şad olsun. Aziz toplantı iştirakçıları, hürmetli şəhid valideynləri, bilirsiniz ki, bu günləri imamlarımızın da qırxıdır. Allah Taala'nın istəyinlə şəhidlərimizin il dönümü imamlarımızın da qırxına təsadüf edir. Allah bir daha da bütün şəhidlərimizi qəni-qəni rəhmət eləsin. İndi bu günləri biz burada gül qoyma mərasimi keçirəcək. Sonra şəhid valideynlərlə birgə xatirə olaraq ağac əkəcək. Ağac əkmə aksiyası olacaq. Bu könüllüdür. Xahiş edirəm bizim rayon ağsaqqallarından da kimin
orada ağız əkmə imkanı varsa, onlara da xahiş edirəm, ağız əkəcək. Və bundan sonra da Gəncəyə, orada şəhidlərimiz də var, oraya gedəcək. İndi gül qoyma mərasimi başlayır. Mikrofonları götürün. Buradan. Şad olsun ruhum, sənin cürətinə borçludur yurdum. Zəfər sevincini yaşattın bizə, əhdinə, əmrinə mən qurban olum. Ey dəmir yumruğuna, dik duruşuna, gözünə, qarşına, yanaşığına, yaktığın torpağın bütün karşısına, o ölmez adına ben kurban olum. Sağ ol, çok sağ ol, sağ ol kızım. Şehitlerimizin karşısında baş eğerim. Allah şehitlerimize rahmet eylesin. Çok sağ ol. Şehitler ölmez vatan bölümünde. Çok sağ ol, çok sağ ol, sağ ol, sağ ol, sağ ol. Ha, buyursam değil, gel, kes bırak. Alınmaz qalaydı, keçirməz sən gəl. 2783 əsgər. İlahi vergiydi bu güc, bu hünər. Yazmaq istəyirəm geniş bir əsər. 2783 əsgər. Sevdiniz ana yurdum Azərbaycanı. Adınız dolaşır bütün dünyanı. Sən ey qalib xalqım, onları tanım. Unutmalı olar mı şəhidimə gəl? 2783 əsgər. Açmamış dön çətək güllər soldu. Düşmən ordusuna vərvər saldı. Dönüb xatirəyə qəlblərdə qaldı. İndi təsəllidir cansız şəkillər. 2783 əsgər. Hərəniz bir evin polat dirəyi. Hər bir ananın arxa köməyi. Bir-bir fətəkdiz milyon rəyi, dözməyin yoxluğa sevənləklər. 2783 əsgər, 2783 əsgər. Sağ ol. Mübarək ruhuna salam şəhidim. Nə gözəl bir adı daşıyırsan sən. Quranda ayə var, şəhidlər ölməz. Qəhblərdə əbədi yaşayırsan sən. Könüllü olaraq bir yolu seçdin. Ölməz qəhrəmanlar sırasındasan. Bu yolda canından, qanından keçdin. Sən də şəhidlərin arasındasan. Bu yolda anamız Hüseyin gedib. Mübarək başından keçib şəhidim. Bu yolda Əbülfəzil can fəda edib. Şəhidli şərbətim çib şəhidim. Bu yol mübariz təksiyidin yolu. Şəhidlik yoludur, uludur bu yol. Əhməd tək, Fərid tək idin yolu. Bula Təşimovun yoludur bu yol. Çox sağ ol. Vətənin uğrunda canım verənlər, ürəyimə girib vətən oldular. Sinəsin gülləyə siper edənlər, cənnətə birbaşa gedən oldular. Qarabağ deyəndə gözü gülənlər, torpağı canından üstün bilənlər, həyatın yurduna fəda edənlər, şəhidlik dadını bilən olur.